Azərbaycanın Fransadakı səfiri Leyla Abdullayeva bu ülkənin Avropa və Xarici İşlər Naziri Ketrin Kollona ilə görüşüb. Bu barədə Leyla Abdullayeva Twitter'da bildirib. Avropa və Xarici İşlər Naziri xanım Ketrin Kollonanın diplomatik korpusuna xoş arzularla deyə Azərbaycanlı diplomat vurğulayıb. Qeyd edək ki, Leyla Abdullayeva bir neçə gün əvvəl etimadnaməsini Fransa Prezidenti Emmanuel Macrona təqdim edib.